63 nömrəli sual deməli adi kəsrlər bölməsindəndir birinci başlıqdan. 63 nömrəli sual deyir. M-in neçə natural qiymətində kəsri natural ədəddir? Şu an nə edəcəyik? Bu ayrı-ayrı böləcəyik. Yəni M kvadratını böləcəm M-ə. Fikir ver. M kvadrat bölünsün M. Üstə gəl. 5M bölünsün M. Yəni hər birini ayrı-ayrı bölürüm. Üstə gəl 6 bölünsün M. Bunun cavabı nə olacaq? Bunun cavabı oldu nə? M üstə gəl. Burada M-lər ixtisar getdi. Qaldı 5. Üstə gəl 6 bölünsün M. Bizdən nəyi soruşur? Deri M-in neçə natural qiymətində kəsrin cavabı natural olur. Yəni bunun cavabı nə olmalıdır? Natural, düzdür. Bunun cavabı natural olması üçün burada problem yoxdur. Burada 6 bölünsün M-i görürsünüz. Bu kəsr formasında bir şeydir. Burada deməli M elə bir şey olmalıdır ki 6 ona tam bölünsün. Yəni M yəni 6-nın bölənləri olmalıdır. 6 nəyə bölünür? 1-ə, 2-yə, 3-ə, bir də 6-ya. Deməli M-in yerinə 1, 2, 3, 6-nı qoysan bunun cavabı həmişə natural olar. Aydın olduq olar. Keçim növbəti sual. Cavab oldu 4-də, 4 dənə qiymətində. 64 də eynisidir. Keçirəm 65-ə. Sadəsinin qiymətini hesablayın. Bura fikir verin mötərizənin içinə. 0'dan 168'i çıxardıram mötərizə xaricinə. Qaldı 0'dan 168'in kvadratı çıxılsın 0'dan 132'nin kvadratı. Vurulsun. 1 tam 17'de 8. Bu ne demektir? 17'de 1 17'ye vur. 17 üstü 8'ye 17'de 25. İndi diqqətli qulaq asın. 0'dan 168'in yerini ne yazıram? 0'dan 168 uşaqlar. %68 deməkdir. Bu da ixtisar gedir. 4-ə gedir 17. 4-ə gedir 25. Yəni bu yerinə yazacağım 25-də 17 vurulsun. Bura fikir verirsiniz. Bunu mən belə yaza bilərəm də baxın. 0,68 çıx 0,32. Bir də 0,68 üstə gəl 0,32. Bu bir sans göstərdi. A kvadrat çıxılsın B kvadratı. A çıx B. A üstə gəl B-nin düsturudur. Aydın olur. Bildiniz bu necə yazdı? Bu da vurulsun necə? 17-də 25. İndi burada fikir verin. 25-lər ixtisar edəcək. 17-lərdə ixtisar edəcək. Gördünüz. 0-dan 168-dən 0-dan 132 gəlir. Şöyle 1 eləyir. 0-dan 168-dən 0-dan 132-dən çıxanda isə nə qalacaq? 0-dan 36 qalacaq. Bildiniz nəfər? 0-dan 136-da 1-ə vuranda olacaq nə? 0-dan %30 olacaq. Bu sualda belə yazacaqsınız. Aydın olun. Başa düşməyənə soruşun. 66 da eynisidir. Necə izah eləmişəm, o formada yazırsın. Keçirəm 67-yə. Bunu necə eləyəcəyik? Bunu necə hesablayacaqsınız? Bu hesablar biraz uzun gələ bilər sizə. Deməli, necə elə seçsin üçün daha rahat olur. Gəl bunu çevre yolunluq kəsirə. Bu nə deməkdir? Şöyle 21 tam 16 deməkdir. Yəni 5'te 3, şöyle 5'te 3, 0 tam 16 deməkdir. 21 tam 16 çıxılsın. Gəl bunu bölək cavabını yazaq. Deməli 69 tam %36 bölünsün nəyə? 3 tam onda 4. 20 tam onda 4 edir İndi baxın qulaq asın. Bunu böləndə necə bölürük? Şöyle. Burada 2 dənə rəqəm var. Burada 1 dənə rəqəm var. Deməli mən neçə vurmalıyam? 100-ə vurmalıyam. Düzdür? 100-ə vuracağım hər tərəf. Deməli 66.936 vergül itdi. Bölünsün nəyə? 340-a. Bu da 2 dəfə düşür. 2 dəfə 340 nədir? 600 eşdəq. Qaldı nə? 13. 6-nı gətirirəm. 136 340-a nəsə düşür. Bölünmür də. Bax fikir verirsənsə bir 6-nı gətirdim gördün. 6-nı gətirdim. 6-nı gətirdim yenə bölünmür. Ondan yerə bir dənə önce 0 atıram yanına. Fikir verirsənsə 2 dənə rəqəm yazdım yanında bir anda. Fikir verdiniz. Elə bil ki yanına 2 dənə rəqəm gətirdim. Elə bil. Əgər 2 dənə rəqəm gətirsənsə bura 0 atmalısın. Bildiniz necə? 0 atmalısın. Və vergi atacaqsan təbii ki sıfır atıb vergi atırsan da belə deyil. İndi baxın 1360-ı
340'a bölünen nesile düşecek. Nesi dedin sen? 4 mem 20 tam onda 4. Ha, 4 defa düşeceğiz. 4 defa 0'ın 0. Sanda kaldı 0. Ve bunun cevabı olduğuna 20 tam onda 4. Bak, fikir verirsen ise birinci bu mötərizəyə diqqətlə bakın. Birinci şov bu mötərizənin içi olur. Gördünüz. Mötərizənin için cevabını almışam. Cevap budur. İndi gəlin bundan bunu çıxaq. Görün neçə eləyəcək. 21 tam onda 6 çıxılsın. 20 tam onda 4. 2, 1 tam onda 2. Ve buranın yeri cevabı olduğuna 1 tam onda 2. Bura kadar sual var. İndi baxın. Düşün ki, mötərizənin için cevabı 1 tam onda 2. Mən 1 tam onda 2 neyini məliyim? Vurmalıyam nəyə? 1 tam onda 5'e. 1 tam onda 5'e. Aldığım cevaptan sonra 1 tam 3'te 2'ni çıxaram. Aydın olur. 1 tam onda 2'ye 1 tam onda 5'e vurmak lazım. 1 tam onda 2'ye 1 tam onda 5'e vurmak lazım. Bu şova 1 tam 3'te 2 ise 1 tam 3'te 2 ise bu adi ki bunun onluk kəsə çevrilmə olmur da bilirsiniz. 2'ni 3'e bölmək olmur. Yani onluk kəsindən göstermek olmayacak. Gəlin 1 tam onda 2'ni 1 tam onda 5'e vuraq. 1 tam onda 5'e. Bu neçə eləyəcək? 60. Vergül bilirsiniz de vuranda vergüllərə baxmırsan. Vergüllərə baxma. Vergüllərə ən axırda baxacaqsın. 5'i 12'ye vurdum. 60. 1 de 12'ye vurduk. 12. 0. 8. 180 elədi. Demek vergüldən sonra bir dənə rəqəm. Vergüldən sonra bir dənə rəqəm. Ümumi şəkildə vergüldən sonra iki dənə rəqəm var. Deməli iki dənə rəqəm sayacağım. Vergül atacağım. Oldu nə? 1 tam 10'da 8. Yəni 0 yazılmırdı orada. Və bura qədər cavab 1 tam 18'dir. Gördünüz? Və bura qədər cavab 1 tam 18. İndi 1 tam 18'dən çıxmalıyam 1 tam 3'de 2'ni. 1 tam 10'da 8'dən çıxmalıyam 1 tam 3'de 2'ni. Ki de çıxaq. Dövran silək option. 1 tam 10'da 8 çıxılsın 1 tam 3'de 2. Sonra aldığım cevabı da vuracağım neye? 15'e. İndi baxaq şu olur. Yani bunu belə yazaq da. 10'da 18, 10'da 18 çıxılsın ne? 3'de. Bunu çevre tüzyılın mərkəsində 3'de 5. Vurulsun ne? 15 düzdür. İndi gör neyini deyirəm. Bunu ixtisar apara bilərəm. Baş olur. 2 yaparım 5. 2 yaparım neçə? 9. Yani 5'te 9 çıxılsın 3'te 5 vurulsun 15. Gəlin birinci buranı hesaplayaq. 5'te 9 çıxılsın 3'te 5. Orta məxrəc 15'dir. 15'i 5'e bölünəm. 3, 3 defa 9'un 27'de çıxılsın. 15'i 3'e bölünəm. 5 defa 5 defa 25. Qaldı 15'te 2. Buranın cevabı oldu nə? 15'te 2. İndi 15'te 2'ni nəyə vuracağım? 15'e vuracağım. Burada 15'te kısa gelecek cevap kalacak. Yani bunun yekun cevabı 2'dir. Aydın o necə yazdım suallar? Bəli. Hüseyin başa düşürsen sahil. Tamam. Tamam. Şu 68 ile yazarsınız eyni soru. Yani bunu necə yazıram? O fikir verir. Ardıcıllığa fikir verir. Hansı formada yazarım o formada. Mesela biz belki bunu onluq kəsə çevirmişdik. Ama sen bunu onluq kəsə çevirmemiyorsun. Ha? Sen birinci bunun cevabını tağır. Sonra bunu çetir düzgün olmayan kəsirə, buna düzgün olmayan kəsirə. O cevapları birbirinden çıx. Sonra 2 tam 10'da 5'e vur. Sonra aldığın cevaptan 2 tam 2'da 1'i çıx. Sonra en axırda 24'e vurursun. Bildiniz? 69'u deyirəm. Kulaq asın. Bunu bir daha rahat yolunu deyəcəm sizə. Neyini deyəcəksən? Bu tipli misallar görsəniz. Görsən surətlər eynidir, görürsünüz. Məxrəzin artımı isə artımı, yəni fikir verir 2-2 artır, fikir verir 2-2 artır, görürsünüz. Əgər belə bir misal görsəniz, həyəcanlanmırsınız. Qaydanı deyirəm, bax. Neyini deyirsən? Surəti toplan, neçə dənə 1 var? 5 dənə. Surəti yaz 5. Yəni surətin cəmi yazdım 5. Bax, eyni olarsa ha. Burada birincini buraxırıncı yaz surət əktar. 11-i 1-ə vur, 1 vur 11. Vsyo. Cavab oldu 11-də 5. Bildiniz nətər? Elə bir 5 tane 1'i topladım 5. Məxrəzi də birincini vuram axırıncıya. Mən sürətdə müxtəlif rəqəmlər olsa mı alınmır deyə belə sual. Olmaz, yox. Onda olmaz. Onda eləyə bilmərsiniz. Yetmiş de eynisidir. Eyni qaydan eləyəcəksiniz. Gəldim 71'e.
Birinci boru ile boş hovuz 4 saat, ikinci ile 6 saat olur. Üçüncü boru ise dolu hovuz 12 saat boşaldır. Kulağa asın. Birinci ne inir? 4 saat doldurur. İkinci ne inir? 6 saat doldurur. Üçüncü ne inir? 12 saat boşaldır. Bu doldurduğuna göre bunu 4'te 1 yazıram. 6'da 1 yazıram. Bunu 12'de 1 yazıram. Düzdür. Yani D'de 1 bölümüne yazıram. Demek dolduranları topluyorum. Dolduranları toplayacağım. Demek toplayacağım bunları. Çıkacağım ne? 12'de 1. 12'de 1 ne çıksın? Çünkü boşalır. Ben size bu tip bir meseleleri izah etmiştim ki sınıfı. İzah etmişim. Şu öyle değil. Bölmemize helalimiz. Ha, yani bu tipli meselelerde bu havuz tipli meseleler, iş meseleleri bir bölünsünü yazdırır. Bir bölünsünü bilsin ne yazdırır? Yani onun bir saatte gördüğü işi hesaplıyor. Bir saatte gördüğü iş hansıysa da onu gösterir. Bunun cevabı olacak şuralar. Hesaplasanız olacak 3'te 1. Yani ixtisal gelir cevabı 3'te 1 olacak. Bize deyir her 3 boru eyni vaxta koşularsa havuzun yarısı neçə saat olur? Havuzun yarısını soruşur. Fikir verirsiniz. Ümumi havuz neçə saat olur? Bu hissəni göstərir şuralar hissəni. Biz saatı tapmalıyıq. Görsən deyir neçə saat olur? Onda bunun tersini tapacağım da ne olacak? Tersi tapılır. Tersi oldu cevap 3. Yarısı, demek tam havuz 3 saatte dolar. 3 saatte dolar. Mənə deyir hovuzun yarısı neçə saat olar? Onda 1,5 saat olar. Yəni 3-ün yarısı. Aydın olur. Yarısı dediyinə görə. Sonra. 18, 75'e bakalım. Məxrəci 18 olan bu aralığında yerleşen adi kəsirlərin sürətləri cəmini tapın. Deməli uşaqlar, birinci siz bunun məxrəzlərini yerləşdirəcəksiniz. Yəni məxrəzlər neçə 18. 18-də neçə? 3-də 1-in məxrəzini 18-də məşq neyə yəsən? 6-ya vurarsan da. Bunu da 6-ya vurarsan. Bunu 9-a vurarsan, bunu 9-a vurarsan. Nə oldu? 18-də 6, 18-də 9. Başa düşürük bura qədər. Yəni bunların məxrəzini 18-ə gətirdim. Çünki deyim məxrəzi 18-ə gətir. Deyə yerləşən adi kəsirlərin sürətləri cəmini tapın. Yani bunların arasında yerleşendir. Bunların arasında ne yerleşir? 18'de 7, 18'de 8. Şimdi bu ikisi yerleşir. Bunların süratleri cəminin soruşu. Süratleri nedir? 8 ile 7. 7 üstü gel 8, 15. Başa düşürüyoruz. Anladım. Bak şu. 76 eynisi de yazacaksınız. 76 eynisi de. 77 deymiş sen. En neçə tam qiymətində kəsrinin qiyməti tam ədəd olur. En neçə tam qiymətində kəsrinin qiyməti tam ədəd olur. Demek ki, hissə böləcəksiniz. Bunu böləcəksiniz enə. 3n kvadratını enə böləcəm. Üstə gəl. 5n'i böləcəm n'e, çıxılsın 12'ni böləcəm n'e. 3n kvadratını n'e bölənir olur. 3n olur. Üstəgə 5n'e bölənir olur n'e 5. Çıxılsın 12 bölünsün n'e n'e. İndi fikir verək. Şöyle de n'in neçə tam qiymətində kəsrinin qiyməti tam ədəd olar. N'in neçə tam qiyməti kəsrinin qiyməti tam ədəd olar. Fikir verək. Bunun tam olması üçün şöyle gələk onu, bu tamdır da tam düzdür. Problem var burada görürsünüz da kəsr var. Kəsr olmalı deyil axı. Bu da n olmalı şey olur. Yani 12'nin bölənlər olmalı. Yani 1, 2, 3, 4, 6, bir de 12. Düzdür şey olur. İndi fikir ver. Fikir ver. Deyir, n'in nesi tam qiymətində? Kəsrin qiyməti tam olur. Yani mənfi cavab da ola bilər. Və yaxud da ki, n'e verəcəyin ədədlər də mənfi ola bilər. Onu n'e bir de nə verə bilərəm? 1 vermişəmsə mənfi 1 də verə bilərəm. Mənfi 2 də verə bilərəm. Mənfi 3 də verə bilərəm. Mənfi 4 də verə bilərəm. Mənfi 6'ını da verə bilərəm. Mənfi 12'ni de verə bilərəm. Başa düşdü. Aydın olur. Başa düşmene soru şuna. Sonra.
Yəni 81 göstərmişsiniz yazdırsam. Nəyi izah edirəmsə evdə onu yazacaqsınız. Birin üstə 2-də 1 gəlinə neçə dərəcə olar? Baxın, 1 üstə gəl 2-də 1. Yadda saxlayaq ki, birin yerinə bunun məxrəcinə uyğun yaza bilərsiniz. Yəni, birin yerinə belə yaza bilərsiniz 2-də 2 kimi. Onsuz 2-də 2-də 1 deməkdir. Yəni bunun məxrəcinə bax, bunun məxrəcinə, yəni onun yanındakının məxrəcinə görə yaz. Bildiyin üstə gəlinə neçə 2-də 1. Neçə olacaq? 2-də 3. Başa düşdünüz? Məsələn, gəlin bunu göstərəm. 1 üstə gəl 3-də 1. 1 üstə gəl 3-də 1. Biri necə göstərəcəm ki, olar? 3-də 3 kimi. Çünki bu məxrəci 3-dür, ona görə. Bildiniz? 3-də gəl neçə 3-də 1. Bu neçə olacaq? 3-də 4. Başa düşdük. 1 üstə gəl neçə 4-də 1. Bu necə göstərəcəm? Birin yerinə nə yazacağım? 4-də 4, üstə gəlinə 4-də 1. Bu da olacaq nə? 4-də 5. Aydın olur. İndi yazaq. Bunun cavabını aldıq. 2-də 3 vurulsun. Bunun cavabını aldıq biz. 3-də 4 vurulsun. Bunun cavabını aldıq biz. 4-də 5. Başa düşürük. Sonra yazaq. Deməli vurulsun. Burada vurulmalar var. Birin üstünə 10-da 1 gəlinə eləyəcək bəs. 10-da 11 eləyəcək. İndi şu an diqqətlə baxın. Vurma var. İxtisar gedir. Bax. Bak fikir ver. 3-lər getdi. 4-lər getdi. Bak, bu formada gedəcək. Bak, bu formada hamısı gedəcək. Arada nöqtələr var. Demək ki, yəni arada ədədlər var da. Nə qalacaq? Burada birinci qalacaq. Burada axırıncı qalacaq. Yəni 2-də nə? 11. Başa düşdük. Belə. Bunları yazacaqsınız. Sonra keçək ikinci dərsin. İkinci dərsə keçməliyik.